O nəmdə də Azərkeşlər bizə təşəkkür edir, həqiqətən dəstəklədilər bizi. Bəlkə də yaxşı oyunumuzu oynadırıq. Sonunda həqiqətən futbol sahamızda o əzimkarı solunurdu. Oyundan oynan inşaatı görürdük. Təəssüf ki, xalsız bitirdik bu oyunu. Çünki məncə haqqı edirdik. Amma yenə də futbol sahamına təşəkkür edirəm. Əzimkarı sahamına görə bu oyunu unudur. Həqiqətən çətin oyunu gözləyir, təfəzlə, kubok oyunu, zavad oyunu, nazirlaşacaq, sıx qrafikdəyik, itkilərimiz də var, cəzalarımız olacaq kubokda, amma yenə də bir şey fikirləşib, tam oyuna hazır olmaya çalışacaq.